Salam, hər vaxtınız xeyr olsun. Uca milləti, mən sizi Vidadi İskəndərli YouTube kanalında salam verirəm. Əzizlərim, bu günlərim təxminən 40 dəqiqə ərzində mən sizlərlə təmasda olacağım və sözsüz ki, əsas mövzu ümumilli killer, şərəf və ləyaqəti olmayan, namus və qeyrəti olmayan Azərbaycan xalqının düşməni, Yeraz mafiyasının başçısı, Yezidi kürdlərin axsaqqalı, Heydər Əliyevin qədası, İlham Əliyevin Azərbaycanı öz əsabələri ilə, öz ətrafı ilə Azərbaycan xalqının ərazilərini işğal etməsi, sərvətlərimizi işğal etməsi və sözsüz ki, artıq 5-ci dəfə özünü prezident elan edilməsi ilə əlaqədardır. Öncə, mən sizlərə müraciət edirəm ki, Kimidadi İskəndərli YouTube kanalına üzv olmuşsa, üzv olsunlar, verilişi bəyənin, sözsüz ki, söhbət. Anti-heydərçilərdən Azərbaycan xalqının gələcəyini xoşbəxt görmək istəyənlərdən gedir. Sözsüz, hal-hazırda Azərbaycanda elə bir situasiya, siyasi situasiya yaranıb ki, Azərbaycanda siyasət deyilən bir heç nə qalmayıb. Nəinki İlham Əliyev Azərbaycan torpaqlarını işğal edib, Azərbaycan siyasətini işğal edib, Azərbaycanın sərvətini işğal edib, o həm də Azərbaycanın milli düşüncəsini işğal edibdir. Əzizlərim, mən yenə də deyirəm, mən bir həftə olar ki, çıxış etmirdim. Prezident seçkilərinə, yalancı prezident seçkilərinə artıq bir ay vaxt qalır. Səhv etməmsə, 20-yə yaxın insanlar demək, namizədliyini irəli sürüblər. Mən bunlardan bir neçəsi haqqında danışacağım sizlərə. Yəni, sözsüz ki, mənim dostum bir yerdə mənimlə işləmiş, hal-hazırda təqaüddə olan namizəd Səfərovdan da gedir söhbət. Keçmişdə, xalq cəbhəsi dövründə belə deyək, heç bir fəaliyyəti olmayan məktəb mütəllimlidir, mütəllibovdur. Kimdir tərəfindən onlara bir çağrışım olacaqdır. Sərdar Cəlal qızına, bilirsiniz ki, Sərdar Cəlal qızı da, mən axı demişdim ki, insanları Azərbaycanda, xüsusən Hayestandan gəlmiş bəzi şərəfə ləqətsizləri qanlarını, genlərini yoxlamaq lazımdır ki, bunlar kimdir? Və nəhayət, müəyyən olundu ki, bu Qurgen İngiltərədə Mədəd Quliyev tərəfindən göndərilmiş və vaxtilə mənim güvə səs yazılarımı bir kürtlə paylaşmış ki, güvə mənə 25 milyon pul veriblər ki, mən müxalifətlə mübarizə aparım hal-hazırda. Londonda oturub indi müxalifətə qarşı çıxışlar edir, yalandan gə Ərəfsin orucunu çıxartdı, 80% səs yığdı, gəy də namizəd Səfərovu telestudiyaya dəvət etdi və 84% namizəd Səfərova səs yığdı. Yəni, güya prezident seçkiləri keçirdirdi və öncə Ərəsin Oruçlu 80%, sonra isə namizəd Səfərov 84% səs yığır. Beləliklə, bir neçəsilər haqqında danışacağım. Fərəc Quliyev, keçmişdə Xalq Cəbhəsi Partiyasının üzvü, Qüdrət Həsənqulu şərəf və ləyaqəti namusu olmayan qeyrətsiz Qüdrət Həsənqulu artıq MSK-ya məlumat verirlər ki, 69 min, 40 min lazım olduğu halda 69 min demək imza toplayıb Mərkəzi Seçki Komissiyasına vermişdir. Mən Qüdrəti 1992-ci ildən tanıyıram, meydan hərəkətindən tanıyıram. Mən sizə söz verirəm ki, Qüdrət Həsənquliyev nəinki 69 min heç ailəsində mənə gəlir ki, alternativ, belə deyək, Kamaləddin Heydərovla evdə kişilik kim kişi olsun səs vermə olsa, yəqin ki, onun həyat yoldaşı və bacıları Kamaləddin Heydərova səs verər. Çünki onun 4 bacısının 4-ü də
Kemalettin Heydarov'un Kören Yıllar Düzlü biri. O medeydə işləyir, yəni uşaq balinçasında o nəsib müəllimin Kören yiyir. Yəqin ki, mən istəmirəm bunu açıqlama verəm. Və beləliklə, əzizlərim paylaşın, 40 dəqiqə, 45 dəqiqə səbirli olun. Mən sizə açılmamış sirlərdən danışacağım. Demək, Fərəc Quliyevdən sonra namizədliyini irəli sürən bir neçə şəxslər var ki, ümumiyyətlə, Azərbaycanda onlar tanınmırlar, kimdirlər, nəçidirlər və s. Beləliklə, 17 nəfərdən bir neçəsini belə deyək, tanımaq olar, bilmək olar ki, kimdir, amma digərlərini heç öz kəndlərində tanıyan yoxdur. Əzizlərim, prezident seçkisi nə deməkdir? Prezident seçkilərində namizədliyini irəli sürmək nə deməkdir? Düşüncə tərzi olmalıdır insanların. Kimsə prezidentliyə namizədliyini irəli sürürsə, demək, məqsədi prezident olmaqdır. Onun platforması olur, onun, belə deyək, öz ideologiyası olur və s. Bu 17 nəfərdən bir nəfər də olsun elə İlham Əliyevin özünü götürək. İdeologiyası varmı? İlham Əliyevin hansıdır? Nə ideologiyası var? Ölkədə korrupsiyasız dövlət qurmaq mı? Ölkədə rüşvətsiz demokratik bir cəmiyyət qurmaq mı? Ölkədə hüquqi dövlət qurmaq mı? Yox, xeyr. Onun belə bir ideologiyası yoxdur. Və beləliklə, mən yaxşı adımdadır, mən indi sizə sirlər danışacağım, 2000-ci ilin sirlərindən danışacağım. Mən Heydərliyev Görbəcür Heydər, ümumili gey sağ olanda mən bu barədə sizlərlə geniş danışacağım. Özü də deyirəm sizə, ola bilsin ki, kimlərsə anlamır ki, niyə mənim istər Kemalettin Heydarovla, istər Qüdrət Həsən Quliyevlə, istər Eldar Mahmudovla, istər Ramil Usubovla, istər Fuad Ələskərovla, istər İlham Əliyevlə, niyə Ziya Məhmədovla, niyə mən görüşlərimi açıb sizlərə danışıram? Bəli, mən bunları zaman-zaman hamısını sizə danışacağım. İndi isə bugünkü demək verilişimdə 2000-ci il tarixdə mən Qaralov Zakir Dursoğlu ölkənin baş prokuroru təyin ediləndə məni Bakı şəhər prokurorluğundan İsmailiyə sürgün etdi. İsmailidə o vaxtı demək artıq Heydərliyev tərəfindən demək oranın icra başçısı Vaqif müəllim var idi. Quşəncə kəndində idi, anası erməni idi və oranın prokuror əvəzi Mübariz Nəcəfov, o da anası erməni və demək Oğuz rayonundan idi, anası erməni idi onun da. Və mənim üçün o vaxt da çətin idi, çünki evlatlarım kiçik idi və nə qaz, nə işıq, heç nə yox idi. Bilirsiniz ki, ümumilli killer 2003-cü ilə qədər Azərbaycanı televiziyadan, qazdan, işıqdan məhrum etmişdir. Beləliklə, əzizlərim, 2000-ci il tarixdə bu Qüdrət Həsən Quliyev hələ, demək, Xalq Cəbhəsi partiyasında Əli Kərimlinin müavini idi. Diqqətlə qulaq asın, mən sizə nələr demək istəyirəm, nələri açıram və nələrin sirrini danışıram. Beləliklə, mən İsmail dedim, məni xaş etdi ki, Bakıya gəlim, mən gəldim, dedi ki, bəs münasibətimiz yaxşı idi, indi Allah varından başı üçün də, hələ 94-cü ildə onu 8-ci polis bölməsinə aparıb döyəndə, demək, arxasına putulka soxanda mən onu xilas etmişdim İskəndər Həmidovla, bircə Allah İskəndər Həmidova rəhmət eləsin. Beləliklə, Qüdrət Həsən Quliyev 2000-ci il tarixdə Əli Kərimlinin seçki dairəsində, yəni seçki məntəqəsində nümayəndəsi idi, MSK-nın katibi idi Qüdrət Həsən Quliyev 2000-ci ildən gedir söhbət və iyun ayında onun qardaşı Nadir Həsən Quliyevi, kəstəki mənimlə çox gözəl münasibət olan Nadir Həsən Quliyevi Heydər Əliyev qətlə yetizirdi. Müslim İmanov var idi keçmişdə nazir, onun oğlu. Demək, yıvlaqlı Anarın əli ilə Anar hal-hazırda ömürlük həbsədir. Və Qüdrət Həsən Quliyev mən dəvət etdi, ora demək, Siyavuş gəldi, keçmiş Naxçıvanın Muxtar Respublikanın Daxili İşlər Naziri Mavini Fərəc Quliyev, hələ türmədə idi onda. Belə bizim aramızda söhbət oldu, Qüdrət dedi ki, bəs mən Heydər Əliyev məni dəvət etmişdir. Fikir verin, Heydər Əliyev məni yanına dəvət etmişdir. Soruşdum ki, nə olub, nə məqsədlər? Dedi ki, Heydər Əliyevlə mən görüşdüm,
Üç görüş ol, İlham Əliyev, eşidirsən mi bu şərəf və qeyrəti olmayan, arvadını Kamaləddin saxlayan, mən küsə uşağı deyirəm ki, küsə söhüşlərlə sizə danışım, faktlarla danışıram. Sənin dədən Heydər Əliyev arxası yamaq olan bir cədanı Xalq Cəbhəsi partiyasından yanına dəvət edir. Belə üç dəfə görüş olur, ikisində İlham Əliyev orada olur, hələ 2000-ci ildir İlham Əliyev demək neft şirkətinin vice prezidentidir və Heydər Əliyevlə müəyyən bir söhbətdən sonra qəfildən Qüdrət Həsənquliyev Xalq Cəbhəsi partiyasına ayrılır və Xalq Cəbhəsi partiyası yaradır və beləliklə Heydər Əliyev onu bir partiya kimi, Xalq Cəbhəsi kimi tanıyır. Lakin beynəlxalq təzyiqlər nəticəsində bir həftə cəmi, demək bu partiya mövcudluq oldu, sonra isə adını BXCP qoyub və Xalq Cəbhəsi partiyasında hərəkatında nə qədər, demək, Naxçıvan, Ermənistan, klanı, Kürt var idi, hamısını Xalq Cəbhəsi partiyasından çıxartdı. Siz diqqətlə qulaq asın, mənim dediyimdə məna var. Niyə, hansı səbəbdən? Son 4 il, demək, Qüdrət Həsənquliyev prezidentliyə namizəd olur və 5 seçkidir deputatlığa namizəd olur. Bax, onun kökü buradan gəlir, Heydər Əliyevlə görüşdən gəlir. Beləliklə, mən indi adını sadalamaq istəmirəm, mənim də yaxın qohumlarımı yanına apardı və güya fəaliyyət göstərməyə başladı və birdən-birə zənginləşdi, varlılaşdı və s. Beləliklə, təxminən 2003-cü il tarixdə artıq Azərbaycan xalqı bilirdi ki, Heydər Əliyev dünyasını dəyişib, cəhənnəmə basıl olub, bizim Azərbaycan bloku yarandı. Və mən yenə də Qüdrət Həsənquliyevlə görüşdüm. Bu vaxtı Qüdrət Həsənquliyevin yalançı partiyasından istifalar başladı və o məni dəvət etdi, demək 2003-cü ildə məni dəvət etdi İlham Əliyevin prezident seçkilərində, məni dəvət etdi radiozavodun yanında çörək yeməyə və çörək yeyəndə dedi ki, bəs İlham Əliyev hakimiyyətə gələcəkdir və 100 illik hakimiyyət qururlar. Mənə təşrif etdi ki, mən önce prokurorluqda işləmirdim, artıq istifa verib getmişdim, bizim Azərbaycan blokundaydım. Mənə təşrif etdi ki, gəl birgə müxalifətə qarşı mübarizə aparaq, Xalq Cəbhəsinə qarşı mübarizə aparaq və s. Onda bizim aramızda belə bir söhbət oldu. Diqqətlə qulaq asın, mənim dediyimdə böyük məna var. Niyə son vaxtlar Qərbi Azərbaycandan olan bəzi insanlar məndən inciyirlər, bəzi Naxçıvanlılar məndən inciyirlər, amma inciməyə ehtiyac yoxdur. Mən Qərbi Azərbaycandan bir daha deyirəm, Türk millətdə olanlar, Türk olmayanlar, Kürd olanlar, Azərbaycan xalqını sevən insanlar, Heydərizmin siyasətinə qarşı çıxış edən, Heydərizmin siyasətinə qarşı gedən hər bir Azərbaycanlı, hər bir Azərbaycan türkü, Qərbi Azərbaycanlı, Naxçıvanlı kim olursa olsun onların qarşısında mən baş əyirəm. Yəni, mən bölmürəm insanları. 69-cu ildə Heydər Əliyev bölüb və nəticə etmələ Azərbaycan bu günlərin ermənilərin işğalından azad olunsa da faktiki yerazların, yəni yeraz mafiyasının işğalına keçmişdir. Bəli, bu belədir, mən sizə izah edəcəm. Belə 2003-cü ildir söhbət edirik. Mən ona dedim ki, Qüdrət, mən bilirəm Heydər Əliyev səni niyə dəvət etmişdi və İlham Əliyevi də iki dəfə yanına dəvət edib ki, Qüdrətə qulaq as. Dedi, ola bilməz, bizim aramızda iki yana söhbət olub, sən haradan bilərsən və onda mən ona belə bir versiya irəli sürdüm sözsüz ki, amma dedim ki, bilirəm, dedim ki, Heydər Əliyev sənə tapşırıq verib ki, sən əslən, demək, Qərbi Azərbaycandansan, milliyyətcə də sən türk deyilsən. Sənin nə işin var Əli Kərimin yanında? Sənə hər bir tərəfdən maliyyə dəstək olacaq. Xalq Cəbhəsi partiyasından o vaxtı mavin idi, Əli Kərimin mavin idi. Nə qədər Qərbi Azərbaycanlı, Naxçıvanlı və milliyyətcə kürd olan insanlar var partiyadan çıxartmalısan. Bu bir Qüdrət Həsənquliyev mənə sual verdi. Bəs ikinci, dedim ikinci, maliyyə dəstəyi olub. Kamaləddin Heydərova deyib ki, sənə maliyyə dəstəyi olsun. İlkin olaraq sənə 5 milyon pul verilmişdi ki, Xalq Cəbhəsi partiyasını dağıdasan. Üçüncünü dedi mənə. Dedim, üçüncü də o deyib ki, İlham Əliyev məndən sonra prezident seçiləcəkdir. Sən həmişə ona dayaq ol, həmişə arxasında dur
Və beləliklə də sən var dövlət içində yaşayacaqsan. Beləliklə arxası cırıq şalvar olmayan Qudrət Həsənquliyev artıq bu günə milyarder olubdur. Satqın, şərəfsiz, ləyaqətsiz və namussuz. Fikir verin. Mən niyə bu mövzuya toxundum? Heydər Əliyev kimi bir adam, yəni Heydər Əliyev kimi bir siyasətçi, qoy şərəfsiz, ləyaqətsiz, namussuz, qeyrətsiz, nə olursa olsun. Amma fikir verin, arxası cırıq, şalvarı cırıq bir qədanı kabinetinə dəvət edir və göstərişlər verir ki, İlham Əliyevə hakimiyyət gələcək, artıq həll olunub məsələlər, sən İlham Əliyevin arxasında dayaq olmalısın. Beləliklə, Əbülfəz Elçiyev bəy, Milli Azadlıq Hərəkatında iştirak edən Qudrət Həsənquliyev, Elçiyev bəyin müşaviri olan Qudrət Həsənquliyev, prokurorluqda mənim katibəm olan Qudrət Həsənquliyev, Xalq Cəbhəsi Partiyasının 2000 ildən sonra Əli Kərimin mavini Qudrət Həsənquliyev ideyasını, hər bir şeyini sataraq, yeraz ideologiyasını əsas gətirərək Xalq Cəbhəsi Partiyasından istifa verdi və o gündən bugünə qədər mübarizə aparır. 2003-cü il heç, 2008-ci ildən etibarən 2008, 2013, 2018 və nəhayət 2024-cü il tarix 4 ildir namizədliyini irəli sürür, lakin 0,1%-dən artıq yığmır. Hətta belə deyək, hətta ona yalancı bir səslər də versələr də. Mən niyə Qudrət Həsənquliyevdən danışıram? Mən buradan müraciət edirəm sizlərə. Qudrət Həsənquliyev Qarabağ müharibəsindən sonra İlham Əliyevin adına Xankəndini dəyişib İlham Əliyevin adına qoyaq dedi. İlham Əliyevin adına məkidlər açılsın dedi. İlham Əliyevi milli qəhrəman elan etdi. Yaxşı, sual olunur. Onda prezidentliyə namizədliyini niyə verirsən? Bir şəxsi ki, bir adamı ki, sən Allahlaşdırırsan, fitiləşdirirsən, nə edirsən, sən ona alternativ olursan mı? Və yaxud da Fərəc Quliyev olsun, və yaxud da namizəd Səfər olsun. Mən namizəd bəyə indi öz səs yazımı atmışam, indi sizlərə dinlətirəcəm onunla. Beləliklə, bu 2003-cü il tarixdən etibarən Qudrət Həsənquliyev bütün xalq cəbhəsində, xalq hərəkatında, müsavatda nə qədər Qərbi Azərbaycanlı yeraz mafiyası var idi. Məndən inciməsinlər, yeraz bu qəbul edilmiş bir normadır, Yerevan Azərbaycanlıları deməkdir. Nədənsə bunu hamısı söyüş kimi qəbul edir. Ancaq məhz Heydər və İlhama görə bunu söyüş kimi qəbul edirlər. Yeraz, qıras, yeraz. Bizə Şirvanlı deyirlər. Hamını öz adı ilə çağırırlar. Fikir verin. Heydərli 1993-cü ildə hakimiyyəti zəbt etdikdən sonra biz Azərbaycanda yaşayan Azərbaycan türkləri, talışları, tatları, ləzgiləri, yahudiləri, digər millətlər anlamadıq. 1993-cü ildən yox, 69-cu ildən belə Heydər Əliyev Azərbaycanı bölmüşdür. Azərbaycanda Yeras o vaxtı Yeras sözü yox idi. Mafiyasının bütün icra birinci katiblər Yerazlar idi. Bütün mərkəzi komitənin katibləri Ermənistandan idi. Daxili İşlər Naziri Ermənistanlı idi. Milli Təhlükəsizlik Naziri Heydər Əliyevin vaxtından danışıram 69-cu ildən. 90-cı ildə xalq hərəkatı başlayanda nəhayət buna biz nöqtə qoyduq və xalq hərəkatı başladı. Hamı mehribancasına biri-biri ilə kim haralıdır meydanda demirdi. Lakin 93-cü ildə hakimiyyətə gələn Heydər Əliyev görün nə etdi. Demək, Daxili İşlər Naziri kimi qoydu? Ramil Usubovu kimdir? Əslən, Qərbi Azərbaycandan milliyyətcə kürddür, Qarabağlı. Qarabağda da heç o doğulmayıb. Demək, baş prokuror kimi qoydu? Əli Ömərovu. Əli Ömərov kimdir? Milləti də bəlli olmayan Amasiyadan yeraz mafiyası. Düzdür, düzdür. Baş nazir sürətdən sonra kimi qoydu? Demək, o da yerazı. Demək, spiker kimi qoydu? Murtuz Ələskərovu kimdir? Yeraz. Baş prokuror kimi qoydu? Qaralov Zakir Dursioğlu, erməni. Milli Təhlükəsizlik Nazirliyi kimi qoydu? Öncə, demək, Eldar Mahmud, üzr istəyirəm, Namiq Abbasovu, sonradan Eldar Mahmudov onu idarə etdi 15 il. Sonra isə Mədəd Quliyev, hal-hazırda Əli Nağıyev. Bunlar dördü də Ermənistandan gəlmə yeraz mafiyasıdır. Daxili İşlər Naziri 25 il Ramil Subovalandan sonra
Kim onun yerine təyin edildi? Vilayət Eyvazov. Vilayət Eyvazov kimdir? Qərbi Azərbaycandan milliyyətcə Kürtdür. Baş prokuror Kamran Əliyev kimdir? Ermənistandan gəlmiş Yeraz mafiyası. Nəqliyyat naziri uzun müddət 20 il işləyən Ziya Məmmədov kimdir? Əslən Qərbi Azərbaycandan Kürtdür. Təhsil naziri Misir Mərdanov kim idi? Əslən Qərbi Azərbaycandan milləti bəlli olmayan şərəf və ləqətsiz. Uzun müddət 20 ili Səhiyyə naziri kim oldu? Milliyyəti bəlli olmayan Əli Heyvanov, şərəf və ləqətsiz. Beləliklə, mən sizə yüzlərlə, yəni insanları saya bilərəm ki, Heydər Əliyev və İlham Əliyev məhz Azərbaycanı Yeraz mafiyaları, Yeraz mafiyası işğal etdi və bu günlərim 2-3 nəfər çıxmaq şərti ilə, Naxçıvanın da ora girmək şərti ilə, Fuad Qəhrəmanından başqa bir dənə də olsun Qərbi Azərbaycanlı Naxçıvanlı heydərizm ideyasına qarşı getmir. Heydərizmə qarşı getmir. Çünki onlarda mağara psixologiyası var. Mağara psixologiyası nədir? Yəni tayfa psixologiyası, milli psixologiya yox. Mənim üçün 100, 500, 5000 şərəfsiz Göyçəlidən, Şirvanlıdansa bir Qərbi Azərbaycanlı qeyrətli daha üstündür. Onlarda isə tərsi nədir? 10 min şərəfsiz, qeyrətsiz, namussuz Yerazdansa, demək, namuslu Şirvanlıdansa bir namussuz Yeraz daha yaxşıdır. Siyasətə gələk. Əli Nağıyevdən də danışdım mən. Siyasətə gələk. Eldar Namazov kimdir? Qərbi Azərbaycandan milləti bəlli olmayan şərəf və ləqətsiz. Hafiz Hacıyev kimdir? Hafiz Hacıyev milləti bəlli olmayan şərəf və ləqətsiz. Kısaca o da prezidentliyə namizədliyini veribdir. Ehtibar Məmmədov 93-cü il tarixdə Əbvəzir Kibəy hakimiyyəti devriləndə Milli Məclisdə nə çıxış etdi Heydər Əliyev gələndə? Yadınızdadırmı? Ona dedilər, sən niyə Əbülfəzil Kibəyə qarşı gedirsən? O ki, demokratdır. Etibar Məmmədovun cavabı, demək, bizim demokrat, yəni bizdən olmayan demokratdansa bizim diktator daha yaxşıdır. Bax, bu onların psixologiyasıdır. Neymət, pənahlı olsun. Kimi istəyirsinizsə, deyək, partiyalara baxın. Demək, 25 partiya var, 24-ü Qərbi Azərbaycandan çıxmış şərəf və ləyəqəti qeyrəti olmayanlardır. Ey mənim uca millətim, o cümlədən də Qərbi Azərbaycandan və Naxçıvanlara üst tuturam. Naxçıvandan 150 min insanı Vasif Talıbov, milliyyətçi Yezdi Kürdan, 30 il Naxçıvanı idarə edən 50 milyarddan çox pulunu mənimsəyən Vasif Talıbov 100 mindən çox Naxçıvanlıya didərgin tutub və onlar bu günlərin Türkiyədə hamballıq edirlər. Yəni demək istəyirəm ki, biz bir şeyi anlayıb bilmək lazımdır. Bilməliyik ki, bir şeyi biz agah olub bilməliyik ki, bu günlərin nə qədər də olur, mində bir dənə, məsəl üçün, müxalifətçi Qərbi Azərbaycandan ola bilər. Deyirlər ki, biz 700 min Naxçıvanla Ermənistan nıları götürəndə deyir, biz 700 minik. O 700 min insandan 2 nəfəri saya bilərsinizmi ki, bu kriminal, quldur, şərəf və ləqətsiz olan bu rejimə qarşı kimsə gidən varmı? Kimsə mənə deyə bilərmi? Hansı Qərbi Azərbaycanlı, hətta bir Fuad Qəhrəmanlı çıxmaq şərti ilə hansı Naxçıvanlı bu günlərin heydərizm ideyasına, heydərizm ideologiyasına əks edir? Belə insan siz tapmayacaqsınız, olmayacaq və ola da bilməz. Belə ilə mən Azərbaycanda yaşayan bütün millətlərə, köklü millətlərə müraciət edirəm. Bəli, birinci dəfə siyasətə bu sözü mən gətirmişəm. Siyasətçi siyasətlə məşğul olan Azərbaycanda ümumiyyətlə belə şeylər danışmamalıdır. Mən isə niyə danışıram? Çünki artıq İlham Əliyev, belə deyək, o Yeraz komandası ilə Azərbaycanın nəinki milyardlarla dəyərində sərvətini talan edib bizim torpaqları da demək işğal edibdir. Bu günlərim siz deyirsiniz ki, Dağlıq Qarabağ erməni separatçılarından azad olunmuşdur. Mən sizə tam səmimi deyirəm. Nə olsun ki, Dağlıq Qarabağ və Azərbaycan erməni mafiyasından,
erməni separatçıları tərəfindən azad olunmuşdur. Azad olunub kimin əlinə keçdi? Xalqın mı əlinə keçdi? Qarabağlıların mı əlinə keçdi? Sual edirəm sizə. Yox, keçdi Yeraz mafiyasının əlinə. Azərbaycan Yeraz mafiyası tərəfindən demək millətləri deyil, ermənistanlılar deyir ki, onlar bizdən deyil, kürddirlər. Yaxşı, bir nəfər Qərbi Azərbaycandan çıxsın, desin ki, İlham Əliyev, Heydər Əliyev yezidi kürddir. Niyə demirlər bunu? Çünki sərf etmir. Bir də mən yenə də deyirəm, siyasətlə məşğul olan adamlar adətən belə şeylərdən danışmırlar, milliyyətçilikdən danışmırlar, ərazidən danışmırlar. Yaxşı, sizə indi 69-cu ildən bugünə qədər Heydər Əliyev və İlham Əliyevin siyasətlərindən danışdım ki, niyə? Niyə Daxili İşlər Naziri, niyə demək, fikir verin, Ali Məhkəmə, Ramiz Rzayev 30 il, demək, Nehrən mafiyası, düzdür. Demək, Fikrət Məmmədov İlham Əliyevin xalası oğlu, düzdür, bütün məhkəmə sistemi əllərində. Demək, hüquq mühafizə orqanlarında əsas rol oynayan polis orqanları kimin əlində? Yerazların əlində. Düz demirəm bəlkə, deyin ki, Vidadi İskəndərli düz demir. Prokurorluq kimin əlində? Yerazların əlində. Milli Təhlükəsizlik Nazirliyi kimin əlində? Yerazların əlində. Penitensiar xidməti, türmələr kimin əlində? Yerazların əlində. Təhsil Nazirliyi kimin əlində? Yerazların əlində. Səhiyyə Nazirliyi kimin əlində? Yerazların əlində. Demək, Nəqliyyat Nazirliyi kimin əlində? Yerazların əlində. Gömrük İdarəsi kimin əlində? Yerazların əlində. Fövqəladə Hallar Nazirliyi kimin əlində? Yerazların əlində. Hüquq Şöbəsinin müdiri 30 ildən artıq hüquq mühafizə orqanlarının rəhbərliyi edən Fuad Ələsgərov kimdir? Yeraz mafiyası. Yaxşı, mən kimləri sadalayım? Mən dedim, Şirvandan, Muğandan, Mildən, Lənkərandan, Salyandan, Qubadan, Xaçmazdan milyonlarla insanlarımız var. Bir dənə, bir nəfər Bakılını, bir nəfər Şirvanlını, bir nəfər Salyanlımı, bir nəfər Lənkərandımı, bir nəfər Masallıdan olanlarımı, bir nəfər Qubadan olanlarımızı, bir nəfər Xaçmazdan olanlarımızı, bir nəfər nə bilim, haram deyirsiniz, Şəmkirdən olanların söhbət əslən Şəmkirlərdən gedir. Bir nəfər Gəncəbasarda yarım milyon insan yaşayır. Bir nəfər Gəncəbasardan, bir nəfər mən sadaladım. Hansı rayonları deyim sizə? Zaqatalıdan bəlkə yoxdur. Şəkidə bizim qürurlu Şəkimizdən, Oğuzumuzdan və s. rayonlardan. Niyə bir nəfər də olsun nə nazir yoxdur, nə rəhbər vəzifədə işləyən yoxdur, nə icra başçı yoxdur, nə Daxili İşlər Nazirliyində yoxdur, yüksək vəzifədə və s. Niyə məni qınıyırsınız ki, Vidadi İskəndərli başlayıb milləti bölməyə? Milləti mən bölməmişəm. Milləti Heydər Əliyev böldü o şərəf və ləyəqətsiz beyqiriyyət. Bir dəfə ona sual verəndə ki, fikir verin, universitet Talibon vaxtında Faik müəllim idi, Şamaxlı. Demək, Heydər Əliyev gələn kimi Murtuza Ələsgərovu, Yerazı, demək, gətirdi, universitetə rektor qoydu. Təhsili, Əhliman, nə bilim, Zibilov, Medinstitut kimin əlində? Yerazların əlində. Politeknik İnstitut kimin əlində? Yerazların əlində. Xalq Təsərrüfat İnstitut kimin əlində? Yerazların əlində. İncə Sənət İnstitutu kimin əlində? Yerazların əlində. Mən anlaya bilmirəm. Mən anlaya bilmirəm. Əgər mən nəyisə düz demirəmsə, o şərəfsiz, ləyəqətsiz insandır. Çıxsın, desin ki, Vidadi İskəndərli düz demir. Nə olub? Niyə bölürsünüz milləti? Niyə bölürsünüz? 1900, demək, Qərbi Azərbaycanda hərəkət başlayanda 1990-cı ildə Qərbi Azərbaycandan Azərbaycanlıları qovanda mənim Göyçayda 4 otaqlı evimi Qərbi Azərbaycanlıya verdim. 2000-ci il tarixdə 3 mənə 3 torpaq verdilər. Şamil Əzizbəyov da mənə 3 otaqlı ev verdilər, Qərbi Azərbaycanlıya verdim. Demək,
Padandaqda 3 torpaq, prokurorluqda işləyəndə 3 torpaq sahəsi verdilər, 3-ünü də Qərb Azərbaycanlılara verdim. Biz ayırmırıq, bizim üçün fərq etməz, biz mağara psixologiyasından yaşayan insanlar deyirik. Mağara psixologiyayla bunlardır araşdıran, bunlardır. İndi o prezident seçkilərinə gəlirik. Mən dostum Namizəd Səfərova müraciət edirəm. Namizəd bəy, seçki kampaniyasını prezidentlikdə, prezidentlik dövründə təşkil etmək üçün təşviqat, təbliğat işini ən aşağısı 40 min imza lazımdır. Ən aşağısı 1 milyon pul lazımdır ki, demək, ən azından heç olmasa o 25 gün təyin olunan yerdə bir 30 ərazidə olasan. Namizəd Səfərov 450, bu yaxında danışmışam, 450 min 350 manat pensiya alır. Amma Namizəd bəy, sən insanları seçkiyə çağırırsan, bu yaşa çatmışsan, şərəf və ləyaqətli olmuşsan. Nə oldu? Sən də oldun mu bunların quyruğu? Nəyə çağırırsan? Bəyən bilmirsən mi artıq 92% İlham Əliyevin demək xeyrinə, bülletenlər hazırdır. Kim bilmir? O 17 nəfər ki, demək, irəli sürüblər. Qurgen oturub İngiltərədən Qurgen baykot eləyənləri təhqir eləyir, tənqid eləyir yalanla. Mədəd Quliyevin KGB-nin icrasını yerinə yetirir. Baykot yaxşı. Gəlin belə bir şey bir. Qabaqcından bilirik ki, 92% İlham Əliyevə səs artıq hazırdır. Nəyə? Kim gedir? Kiminlə mübarizə gedirsən? Fərəc Quliyev 1994-cü ildə Qudrət Həsən Quliyev həbs olunanda Qudrətə demişdi ki, 90-cı ildə Heydər Əliyevin yanına girəndə, Heydər Əliyevi otağında tapıb istirahat otağına keçəndə Heydər Əliyevin yanında işləyən qızın cinsiyyət orqanını üzr istəyirəm əxlaqsızlıq etdiyini demək Qudrət Həsən Quliyevə, Qudrət Həsən Quliyev isə mənə demişdi. Mən namusuma, qeyrətimə, vicdanıma, şəhidlərin ruhuna and olsun bunu mənə Qudrət Həsən Quliyev deyib. Yaxşı, ola bilsin ki, böhtən atıblar. Niyə İlham Əliyev bugün maraqlanmadı ki, onun atasını şərliyən, onun atasını tutalım böhtanlayan, tutalım düzünü deyən Fərəc Quliyevi niyə Milli Məclisə deputat seçdirir və prezidentliyə namizəd elətdirir? Və digərlərinə Əvəz Teymurxan, Əvəz bəyə mən hörmətlə yanaşanam, mənimlə prokurorluqda işləyib, günlərim Əvəz bəy evinə 2 dənə çörək alıb gətirə bilmir, prezidentliyə namizədliyini verir. Əvəz bəy, sizin prokurorluqda mənimlə görüşünüz yadındadır. Sən, məhz sən Allah və Şövkətlə 90-cı ildə demək Heydər Əliyevin yanına gedib Naxçıvandan ustanov qalırdınız. Əvvəl Fəzə Elçibəy prezident olanda sən əlində 300 min vərəqi ilə gəlib paylayırdın ki, Heydər Əliyev hakimiyyətə gəlməlidir. İndi isə Heydər Əliyevə siyasətinə qarşı demək əsk gedirsən. Məqsədin nədir? Nə tökərsən aşına, o da çıxar qazanına. Əvəz Teymurxanlar, Lalə Şövkətlər, Murtuz Ələskərovlar və sayrələri Fərəməz Maqsudovdan danışmadım. Fərəməz Maqsudov kim idi? Yeraz, Vışşımarka Yeraz. Şadman Hüseyin kim idi? Yeraz, Vışşımarka Yeraz. Hansınla danışım? Kimdən danışım mən? Mən indi üzümü Salyanlılara, Göyçaylılara, Ucarlılara, Şamaxıllara və bütün ərazilərə, Şəmkirlilərə, Gəncəbasarlılara, Naxçıvanlılara tuturam. Əzizlərim, mənə sual verin. 20, harada görmüşsünüz ki, 50 il bir dövlət artıq bizə gülürlər. 50 il bir tayfa Azərbaycanı idarə edir. Mən bir daha deyirəm, Dağlıq Qarabağda Azərbaycan suverenliyinin bərpa edilməsinin İlham Əliyevin heç bir orada zasluqası yoxdur. Bu bir siyasət idi. Paşinyan demokratiya istədi. Nəticə itibarından 90-cı ildə dədən şərəfsiz Heydər Əliyev tərəfindən Dağlıq Qarabağ verilmişdi və Rus imperiyası sənədə qaytardı. Qaytarmağın bir səbəbi oldu. Orada torpaqları alan mənim millətim olubdur. Biz ümumilikdə 16 min şəhid vermişik. 4 dənə mənə Qərb Azərbaycan yox, 4 dənə Kürt göstərə bilərsiniz mi? Orada şəhid olub. Təhsə mənim Göyçayımda 1000-dən çox şəhid var. Təhsə Ağdamda 7 min, Füzulidə 4 min, Zəngilanda 2 min, 3 min, 4 min, nə bilim, Yevlaqda, Mingəçevirdə hər yerdən şəhid verən var. Qubadan, Xaçmazdan, Lənkəran batalyonu və s. torpağı
mənim millətim almışdır İlham Əliyev özünə çıxmağına adı yoxdur. Bir də sonda bir məsələni sizə aydınlıq gətirmək istəyirəm. 2013-cü il tarix mən türmədən azad olunuram və Milli Şura yaranır. Mən indi istəmirəm. Dostlarımdan bir nəfər veto qoymuşdu ki, İdadi İskəndərli inqilabçıdır. İdadi İskəndərli Azərbaycanda çevrilişi qanlı etmək istəyir. İdadi İskəndərli Azərbaycanda inqilab tərəfdarıdır. İdadi İskəndərli qan tərəfdədir adını qoyub Milli Şuraya düşmədim. Onda bu məktəb mütəlləmliyi, nə bilim digərləri və o cümlədən də İlham Əliyev çamur atdı. Və oktyabr ayında, 2013-cü ilin oktyabr ayında Qüdrət Həsənquliyev mənə dedi ki, İlham Əliyev xahiş edir ki, Kamaləddin Heydarovla görüşsün, İdadi İskəndərlə işimiz var. İndi qulaq asın, o qulaqları kar olanlar bir daha qulaq asınlar. Mən nə demək istəyirəm, seçki nədir və prezident seçkiləri nə deməkdir. Görüşdük biz Kamaləddin Heydarovla, 3 saatə yaxın söhbətimiz oldu. Mənə min bir təklif irəli sürdü, mənə min bir, belə deyək, prezidentliyə namizədliyimi verirəm, ikinci yer tuturam, İlham Əliyevi təbrik edirəm. Onda mən Kamaləddin Heydarova və Qüdrətə bir sual verdim. Dedim, axı, mən partiya deyiləm, mən haradan alım 40 min imzanı? Kamaləddin Heydarovun dediyi sözə deyirəm, sən hədi 10 dəqiqədən sonra 60 min imza, bir saatdan sonra sənə səs vermiş, yəni imza toplama artıq mərkəzi seçki komissiyasında olacaqdır. Mən Qüdrətdən soruşdum ki, bu necə olur? Axı, mən onda hələ, ola bilsin ki, bəlkə də bu saxtakarlığın dərinliyini bilmirdim. Dedi, orada bir problem yoxdur, rayonlara zəng edirsən, orada hazırdır və o imzalar gəlir bura və səni biz namizəd edirik. Mən razı olmadım. Mən indi demək istəmirəm, neçə milyon pul təşkil elədilər. Bir onu demək istəyirəm ki, Kamaləddin Heydarov şərəf və ləyaqəti olmayan bir qiriyyət. Mən səndən pul istəmişdim mi? Səni Qüdrət Allahdı, mən çölə çıxanda onun əlində küllü miqdarda. Sonra eşitdim ki, 7 milyondur, 10 milyondur pul vermişsən ki, bunu vidadiyə ver. Qüdrət Həsənquliyev mənə bir qəpik də pul vermədi. Amma dedi ki, burada küllü miqdarda pul var, bu pul mənə lazımdır. Mən imtina etdim. Orada məqsədlərdən biri bu idi ki, mən müxalifədə qarşı getməliydim. Bu günlərim 100 manata yox. 100 dollara satılan şərəf və beqirətsizlər var ki, monitor arxasına çıxır, İlhama söhür, müxalifətə söhür ki, görün 5 manat pul qazana bilərəm. Mənə verilən pulu tərəziyə qoysam və o şərəf və ləyəqəti olmayanları tərəziyə qoysam, həmən o şərəfsizlər demək ulduza qədər qalxarlar. O puldan mən imtina etdim və ona görə ki, əqidə başqa şeydir. İndi anladınızmı? Bir daha sizə deyirəm, prezident seçkiləri, bələdiyyə seçkiləri, parlament seçkilərində iki istiqamətdə bülletel olur. Biri var, cəmaatda paylayırlar, biri də o yeraz, yerazların baş yerazı, adı Tozlu, özü yeraz olan Məzahir Pənahovun otağında bir ay, iki ay, üç ay qabaqdan bülletellər hazır olur və o səs verirsən, atırsan ara, o bülletellər yığışdırılır və Məzahir Pənahov tərəfindən Qabağcadan Naxçıvan mafiyası və onun iki mavini yerazdır. Onlar tərəfindən tərtib edilmiş bülletenlər gətirib ortaya qoyulur və belə elan edirlər. Yaxşı adımdadır. Demək, 98-ci il parlament prezident seçkilərində hələ o vaxt ki, demək, Vəliyev, Mərkəz Seçki Komissiyasının sədri Vəliyev elan etməmişdən qabaq Heydərliyev çıxdı öz-özünü. Demək, prezidenti elan etdi. Bax, belə Azərbaycanda 1992-ci ildə bir dəfə və sonuncu dəfə demokratik seçki olubdur Azərbaycanda. Artıq 30 ildir ki, seçki deyilən bir şey yoxdur. Kimi alladırsınız? O 17 nəfər şərəf və namusu qeyrət olmayan Sərdar Cəlal qızına baban da erməni çıxdı, qardaşın oturub Londonda səhərdən axşama kimi müxalifədə qarşı mübarizə aparır, güya Heydərə qarşı mübarizə aparır və buradan o prezidentliyə namizədliyini verənlərə deyirəm, ay bədbaxlar, nə edirsiniz? Yazıq deyilmi bu millət? Yazıq deyilmi bu millət? 15 min şəhid vermişik, milyonlarla qaçqın verdik, torpaqlarımız istər Dağlıq Qarabağda, istər digər ərazilərində qana qədər mənim xalqımın qanı batıbdır. Siz nə edirsiniz, nə
ne etmək istəyirsiniz? İlham Əliyevə legitimliyimi qazandırmaq istəyirsiniz? Odur ki, buradan Azərbaycan xalqına müraciət edirəm. Əzizlərim, prezident seçkilərinə qədər müraciət edirəm. İlham Əliyev bütün qanunları pozur. 3 ay qabaqdan yox, 2 ay qabaqdan elan etdi. İl yarımı qabağa keçirtdi. Qanunvericiliyə əsasən bütün dünyada, hətta avtoritar bir rejimlərdə prezident seçkiləri başlamamışdan 2 ay öncə, yəni bu günə İlham Əliyev istifa verməli idi ki, azad seçki keçsin. Bir daha müraciət edirəm xalqa. Nə qədər düşüncəsiz olar bir millət, bir insan. Yaxşı, hesab edək ki, İlham Əliyev deyir ki, mən dəmir yumruğam, dəmir arxam var, dəmir nə bilim nəyim var. Ay şərəfsiz, ay beyqiriyyət, ay namussuz, ay yiraz, ay şərəfsiz, ay nə bilim, ailəsi pozğun, arvadı pozğun, qızı pozğun, anası pozğun, bibisi pozğun, xalası pozğun, bütün nəsli pozğun. Sənə sual verirəm. Bir ay qalıb seçkilərə, niyə azad toplaşmaq hüququnu vermirsən? Yaşı demokratik seçki elan edildiğində hamıya bəllidir ki, sən artıq səs vermirsən. O 17 nəfərin 17-sinə də deyirəm, hamınız kimlər prezidentliyə namizət veribsə şərəf və ləyqəti olmayan beqiriyyətsiniz. Hamınızı, mən bilmirəm orada 17 nəfərin içində kim var, şərəfsiz və ləyqətsizsiniz. Qabaqcadan bilirsiniz ki, İlham Əliyevə artıq səs vermə prosesi bitib, artıq İlham Əliyev öz-özünü prezident təyin edib. Nəyə gedirsiniz, hara gedirsiniz? Mən odur ki, xalqa müraciət edirəm. Ey mənim uca xalqım, ey mənim qürurlu xalqım, ey mənim namuslu xalqım, mən sizin hamınızı 7 fevralda prezident seçkilərini boykota çağırıram mən sizi. Boykot edin. Bəli, bəziləri sual verir ki, axı boykot bizə nə verir? Yaxşı, boykot heç nə vermirsə, seçki nə verir? Tutalım ki, seçkiyə gəldi 7 milyon insan seçkiyə gəldi və 7 milyonu da o üzdən iraq tolika, ilhama yox tolika səs verdilər. Nə olsun ki, hunsuz da Məzhar Bənov çıxıb deyəcək ki, 7 milyon insan İlham Əliyevə səs verdi. İndi gəlin götür, qoy edək ki, nə edək? Çıxış yolu hardadır? Çıxış yolu 2 yoldur. Ya biz gözləməliyik ki, beynəlxalq aləmdə Ukrayna savaşı qutarsın və dünyada bir demokratik proseslər başlasın, ya da biz tam səmmi deyirəm sizə, ya da Azərbaycanda bir namusu, bir qeyrəti, mən hazır, bəli, mən hazır, mən Miladi İskəndərli, Göyçaylı balası hazır, əgər hazır deyirəmsə, qoy dünyada ən şərəf və ləyəqəsiz bir insan olum. İlham Əliyevə min bir şərait yaranan kimi yeganə ələslərin biri onu qətlə yetirməkdir. Bəli, İlham Əliyevi qətlə yetirməkdir, başqa əlacımız yoxdur. Çünki nə qədər ki İlham Əliyev, nə qədər ki Yeraz mafiyası Azərbaycanı işğal edibdir, nə qədər ki torpaqlarımız işğal olunubdur, nə qədər ki anabacılarımızın bugün qeyrətlərini qoruya bilmirik, biz mütləq və mütləq heydərizmlə mübarizə aparmalıyıq, əzizlərim. Mən yenə də deyirəm, niyə İlham Əliyevin 46 min demək insan qoruyur? İlham Əliyevi qorumursan. Stalin kimi bir adamı 4 adam qorumurdu. Mən bir daha sizlərə müraciət edirəm. Paylaşın. Miladi İskəndərli YouTube kanalını üzv olun. Son 15-20 gündə təxminən 2000-ə yaxın Qərb Azərbaycanlı abunəçilikdən çıxmışdır. Odur ki, mən sizlərə deyirəm, abunə olun. 37 min üzvüm var mənim. Qabaqlar düzdür, yarım milyon olubdur. Lakin heydərizm bunu məhv edir. Bir də deyim, Avropada oturub, Amerikada oturub, Avstraliyada oturub yalandan prezidentliyə namizədliyimi verirəm, pul göndərin, nə bilim nə göndərin. Millət qırılır, millət acından ölür və o monitor arxasından demək manipulyasiya edib siyasət üstündə millətin qanı üzərindən pul qazanan bəzi blogerlərə, bəzi jurnalistlərə deyirəm, Avropada, İngiltərədə, Amerikada harada yaşayırsınızsa yaşayın, gedin özünüzə iş tapın, işləyin və işdən sonra halal pulu qazanandan sonra çıxın monitor arxasına. Yoxsa işi gücü atıblar, ancaq siyasi dərəduzluqlarla məşğuldular. Bir də sizə bir səmimi söz deyim. Bəli, kimlərsə elə bilməsin ki, mən paposla danışıram. Bəli, başqalası yoxdur. Demək, adətən demokratik bir cəmiyyət qurula bilməyəndə, Azərbaycanda haqq-ədalət olmayanda,
Nə qədər ki İlham Əliyev var, yadınızda saxlayın. Bax o Salyanlı vəkil niyə özünü öldürdü? 10 min rüşvət vermişdi polisə. Düz 4 aydır Baş Prokurorluğa, Daxili İşlər Nazirliyinə, Prezident İlham Əliyev şərəfsiz beqiriyyətə, Mehriban Əliyevə fonduna 4 ay ərzəzdi. Baxın, oldu mu? Yox, axırda hüquqşünas, insanların hüququnu qoruyan bir vəkil özünü dünya qarşısında yandırıb, demək, özünü intihar edir. Bir də deyim, kimsə mənə izah edə bilərmi, niyə 11 jurnalisti içində 2 dənə bacımız, 2 dənə balamız, qız uşaqlarını İlham Əliyev niyə həbs edib? Niyə bu günlərin 300-dən çox vicdan məhbusları var? Niyə bu günlərin Tofiq Yaqublu, Qubad İbadoğlu həbs olunur? Mən sizdən sual verirəm. Elə edəcəksiniz ki, Tofiq bəy də sizdən üz döndürəcək. Elə edəcəksiniz ki, Viladi İskəndərin də sizdən üz döndürəcək. Əli Kərimli də üz döndürəcək. Müxalifət də üz döndürəcək. Nə bilim, Cəmil Həsənli də üz döndürəcək. Fuad Qəhrəmanlı da üz döndürəcək. Hamı üz döndürəcəkdir. Biz sizdən heç nə istəmirik. Biz sizdən bir şeyi tələb edirik və istəyirik. Heydər İzmə qarşı. Bəli, bilirəm, çətindir, kim ağzını açır tuturlar, kim ağzını açır döyürlər, söyürlər, öldürürlər və s. Bir də sizə deyim, mən oradakı yerazlara gücüm çatmır, amma burada bir yeraz var. İndi o biqiriyyət şərəfsiz qulaq asır mənə. Milli Təhlükəsizlik Nazirliyi tərəfindən bura göndərilmiş bir yeraz var, KGB agentidir. Mübariz Mənsimovun söhbət düşəndə gəldi müəyyən problemləri həll etdi, məndən çeki alıb. Milli Təhlükəsizlik Nazirliyinə təqdim etdi, amma mənə demişdi ki, mübarizə icazə ver, mən mübarizlə söhbət edeyim, mübarizin qulağını kəsəm. Mən bu məqsədlə vermişdim. Sonradan isə mənə məyin olunur ki, həmin şəxs, şəxsiyyətsiz, demək ki, çekləri Milli Təhlükəsizlik Nazirliyinə göndərib və Milli Təhlükəsizlik Nazirliyi tərəfindən Mübariz Mənsimovdan 1 milyondan çox rüşvət alınıbdır. Bax belə, nə edək, əlimizi hara atırıq? Demək ki, ləyəqətsizlik, əlimizi kimi atırıq, ləyəqətsizlik, şərəfsizlik görürük. Millət, hər bir millət, hər bir millət, özünü sevən millət millətinə hörmətlə yanaşmalıdır, millətini uca etməlidir. Mən harada edim, yaşadığım şəhərdə 38 ailə var Azərbaycanlı, biri-birinə salam vermirlər. Strasburqda 350 Azərbaycanlı ailəsi var, iki şəxsdən başqa heç kim bir-birinə salam vermir. Parijdə 1500 Azərbaycanlı ailəsi var, biri-birilə danışmırlar. Almaniyada 25 min Azərbaycanlı var, biri-birilə heç kəs danışmır. Siz elə bilirsiniz, taqsirkar millətdirmi? Yox, bu heydərizmin qurduğu bir quruluşdur. Milləti param-param etdi, millətləri torpağa böldü, rayonlara, rayonu kəndə, kəndi kəndə, hamını düşmən saldı, bir-birinə düşmən saldı bu heydərizm. Bu günlərim Göyçaylılar bu baş, o başla dalaşır, Ucarlılar Göyçaylılarla dalaşır, Ağdaşlılar, nə bilim, Şirvanlılarla dalaşır, Şamaxıllar, nə bilim, nə ilə dalaşır. Görün, sizə müraciət edirəm, görün bir yeraz mafiyası, mən Qərbi Azərbaycanlıların xətrinə dəymirəm, dedim, Azərbaycanlılar, Azərbaycan türkləri Qərbi Azərbaycandan hansılar ki millətini, torpağını sevir. Mən baş əyirəm onların qabağına. Söhbət tayfadan gedir, söhbət mağara psixologiyasından gedir. Kim heydərizmi müdafiə edirsə, o şərəf və ləyaqət olmayan hayəstanlıdır. Bir daha sizlərə müraciət edirəm və deyirəm, baxın, paylaşın, Viladi İskəndərli YouTube kanalına üzv olun. Mən and içirəm, mən and içirəm şəhidlərimizin ruhuna, hər bir şeyə and içirəm. Pafosuz deyirəm, Azərbaycanda hakimiyyət dəyişikliyi olanda bir nəfər də olsun, bir nəfər nümunə heydərizmdən adam qalmayacaqdır. Heydərizmin ideologiyasına qulluq edən doğma qardaşımdırsa, o da həbs olunacaqdır. Xalam oğludursa, o da həbs olunacaqdır. Göyçaylımdırsa, o da həbs olunacaqdır. Şirvanlımdırsa, o da həbs olunacaqdır. Talışdırsa, o da həbs olunacaqdır. Heydərizmi bugün kim müdafiə edir? O bizim xalqımızın düşmənidir. Mən sual edirəm sizə, o arxası xarab bu İlham Əliyev, şərəf və ləyəqəti, qeyrət olmayan qumarbaz, narkoman, Azərbaycan sərvətinin 200 milyar sərvətimizi talan edib, neftdən hər il 50 milyar pul gəlir, kimsə ərin qatdalaya bilərmi ki, hansısa bir insan ondan xeyir görüb, 100-dən çox qazı intihar edib, 300-dən çox siyasi dustaqlarımız, son 20 ildə 10 mindən çox insanlarımız həbs edilib, yüzlərlə siyasi qətillər, yüzlərlə insanlarımız
Azərbaycanda türmələrdə dünyasını dəyişib 5 milyon insan Azərbaycan türkü Azərbaycanı tərk edibdir. Tək Avropada 700 min artıq Azərbaycanlı var. Azərbaycanın sərvəti talan olunur. Azərbaycanın hər bir şeyi talan edilir. Bilin və anlayın, başa düşün. Mən sizdən xahiş edirəm, bilin. Heydərizm bizim düşmənimizdir. Ona görə yox ki, mənə qarşı, mənim ailəmə qarşı, mənim atanın qəbrinə qarşı, anama qarşı, nə bilim, qohumlarıma qarşı represiya etmişdi. Yox, bəm, Tofiq Yaqublu mənim qardaşımdır mı? Bəli, Əqidə qardaşımdır. Bəm, Salih Rüstəmli mənim qardaşımdır mı? Bəm, Babək Həsənli rəhmətlik mənim qardaşımdır. Bəli, onlar hamısı mənim mənəvi qardaşım olublar. Bəm, Əhmətli qardaşımız bugün 14 il cəza alır. 32 ermənini İlham Əliyev buraxır əvəzində. 11 jurnalisti, ikisi qız olmaqla həbs edir. 100-dən çox müxalifətçini həbs edir. Bizə divan tutacaqdır, yadınızda saxlayın. Bu vəkil elə belə özünə asmadı. Biz getdikcə günü-gündən vəziyyətimiz çətinləşəcək. Hər şey günü-gündən bağlaşacaq. Biz dilənçi bir günündə olacaq. Heydərizmin əsas məqsədi Azərbaycanda yaşayan köklü millətləri Azərbaycandan süni sürətdə qovub çatmaqdır. Artıq 5 milyonumuz dərk edibdir Azərbaycanı. Ancaq biz günü-gündən güclənməliyik. Günü-gündən bir-birimizə namus, qeyrət, dayaq olmalıyıq, hamımız bir-birimizi sevməliyik. Nə qədər ki İlham Əliyev var, Azərbaycanda qeyrət namus olmayacaqdır. Yadınıza salın, Bəylər Eyvovun qardaşı oğlu, vergi müdürü Gəncədə deyir ki, hər həftə 6 dənə türk qızının bakirəlini pozmasam, gecə yata bilmərəm. Nə deməkdir bu? Mən sual edirəm, mən Gəncəbasara sual edirəm. Yaxşı ki, Yunus qardaşımız var idi ki, Veliyevlər atdı. Veliyev demişkən, yadımdan çıxdı ki, 30 il hərbi prokuroru, əslən kürd olan Yerevanlı xanlar Veliyev idarə edir, sual olunur. Demək, müdafiə naziri kim? Zakir Həsənov, gedin örgənin Yezidi kürdü. Kim? Hara baxırsan, hamısı bunlar. Bizim vətənimizi işğal ediblər, biz ermənilərdən işğalımızı qutara bildik, biz ermənilərdən işğalı qutara bildik. Çox təəssüflər olsun ki, ermənilərdən də dəhşətli bir düşmən Yeraz mafiyasının əlinə keçdi mənim dövlətim. Ancaq biz öz dövlətimiz uğrunda min illərdir vuruşmuşuq, vuruşacaq da. Baxın, paylaşın və bəyənin, mən yenə də deyirəm, trollara fikir verməyin, heç nəyə fikir verməyin, mən xalqı 7 Fevral 2024-cü il tarixdə adı prezident seçkisi artıq 92% İlham Əliyevin xeyrinə səs vermiş o prezident seçkilərini boykota çağırıram. Hesab edirəm ki, sosial şəbəkələrdə biz namus, qeyrət, vicdan söhbət etməliyik. Kim seçkiyə getsə, mən artıq küçə söyüşü söymək istəmirəm. Kim seçkiyə gedirsə, bilin onun namusu, qeyrəti, vicdanı heç bir şey yoxdur. Millətindən asılı olmayaraq öpürəm, bağrıma basıram, paylaşın, paylaşın, qoyun. Bütün millət bilsin ki, boykot lazımdır. Amma zaman gələcək, siz görəcəksiniz, İlham Əliyevin başına güllə də çaxılacaq. Bəli, qorxmuram, İlham Əliyevin başına güllə də çaxılacaq. Gördünüz, İranda terroru, artıq Azərbaycanda da elə bir şərait yaranıb ki, hər dəqiqə İlham Əliyevin qətlindən danışılır. Avropa seçkiləri tanımayacaq, Amerika seçkiləri tanımayacaq, Rusiya müharibəni uduzan kimi biz İlham Əliyevi məhv edəcəyik. Mən sizə söz verirəm, İlham Əliyev məhvə düçardır. Yaşasın mənim xalqım, yaşasın Azərbaycan xalqı, yaşasın Azərbaycan türkləri, Azərbaycanda yaşayan bütün millətlər. Bir də qərb Azərbaycanlara müraciət edirəm, məndən incimeyin, mən bölməmişəm bu milləti. Milləti sizin axsaqqal hesab etdiyiniz, nimiyyətcə yezdi kürd olan, İraqdan gəlmiş qərb Azərbaycana heç bir dəxli olmayan 69-cu ildən ehtibarən Heydər Əliyev pozmağa başlayıb. Heydər Əliyev bu millətin düşmənidir. Heydər Əliyev yüz minlərlə Azərbaycan evlatlarını qətlə yetirib. Heydər Əliyev də, İlham Əliyev də yüz minlərlə qanunsuz insanları türmələrdə çürüdüb. Bunu unudaq mı? Yox, unutmayacaq. Tarix heç vaxtı bunu unuda bilməz. Öpürəm, bağrıma basıram, paylaşın. Vidad İskəndərli YouTube kanalına üzv olun. Mən yenə də deyirəm, əgər demokratik bir seçki olsaydı, əgər demokratik bir şərait yaradılsaydı, mən qayıdacaqdım Azərbaycana. Ancaq nə edək ki, bu şərəf və qeyrətsiz namusu olmayan arvadı qızları pozğun oğraş 9 maddə ilə məni axtarışa veribdir. Öpürəm xalqımı, bağrıma basıram. Biz
qalib gələcəyik. Azadlıq dünyada ən şirin şey, ən namuslu şey. Vətəndən də, anadan da, qardaşdan da, ailədən də müqəddəs dünyada azadlıqdır. İnsan azad deyilsə, demək onun ailəsi də azad deyil. İnsan azad deyilsə, demək onun milləti də azad deyil. Mən xalqıma azadlıq arzulayıram, amma azadlıq elə belə verilmir. Bütün dünyada azadlığı qanla alıblar və biz də qanla alacaq. Əgər başıma bir iş gəlsə, mənim ruhum bu millətin üstündə olacaq. Allah sizi qorusun, Allahı tutun, Allaha inanın. Bunlar şeytandır. Bir dəfə mənim yaxınım, rəhmətli anam dedi ki, bala, bunlar şeytan nəslidir, bunlara insanın gücü çatmaz. Bunlar insan deyil, bunlar şeytandır. Şeytanın isə öhdəsindən Allah gələr, amma Allah deyir, sizdən hərəkət, məndən bərəkət. Allah haqq ədalət tərəfdarıdır. Bugün 5000-dən çox bizim dini qardaşlarımız türmədədir. Mən onlara deyirəm, sosial şəbəkələrdə yazmaq lazım deyil ki, ona azadlıq, buna azadlıq, nə bilim, Qubatlıya azadlıq, Talib Bağırzadə azadlıq, nə bilim nəyə azadlıq, azadlığı qazanmaq lazımdır. Azadlığı lazım gəlsə, əlimizdə silah belə almalıyıq və mən xalqa hazırlayacağım o silahlı üsyana. Sağ olun, öpürəm, baxın, paylaşın, bu pafız deyil idi, sadəcə olaraq içim. Nən gələn bir fikir idi. Mən İlham Əliyevi, Heydəri bu xalqın əbədi düşməni hesab etmişəm və hesab edəcəm. Öpürəm, bağırıma basıram, baykot, yenə də baykot. Kim seçkilərə getsə, demək o qeyrətsizdir, namussuzdur, vətəni sevməyəndir, hər bir şeydir. İlham Əliyevə dəstək verən elə İlham Əliyevin özünün tayıdır. Öpürəm. Xalqımı, bağırma basıram sizi, biz mütləq və mütləq qalib gələcək. İnanın, mən Allaha ant verirəm ki, biz qalib gələcək. O yaltaqları, o şərəfsizləri, o beyqəyrətsizləri, o namusu olmayanların hamısına zindan və zindan qanunla cavab verəcəklər. Sağ olun.